Misal üçün cavan yaşlarında, tələbə vaxtlarında mən deyərdim ki, maksimum risk götür, dəli kimi. Çünki əslində itirəcək çox şeyin yoxdur da. Yəni ata-ana səni təmin edir, yeməyin var, içməyin var, evdə qalmağa yerin var və s. Sən heç kim məsuliyyətini daşımırsan, yəni uşağın yoxdur, ailən yoxdur və s. Orada da yenə deyirsən, Biraz nəyin çatışmır bala, niyə elə edirsən? Yo, o deyə bilərlər, amma məsələ odur ki, necə idarə eləmək? Mən deyərdim ki, əvvəldə ümumiyyətlə idarə eləmək lazımdır və yaxud az idarə eləmək lazımdır. Yəni riskə az baxmaq lazımdır. Yaş keçdikcə yeni təcrübələr yığılır. Birincisi sən nəyin riskli olub olmadığını daha yaxşı görə bilirsən. Çünki təcrübəsiz olanda elədiyin şeyin heç əslində risk olduğunu da dərk eləmirsən. Yəni o riskimi görmürsən heç. Prosta eləyirsən. Eləmək istəyirsən, deyə eləyirsən. Orada yanırsan, yıxılırsan, durursan, formalaşırsan, ondan sonra başlayırsan riskləri azaltmağa ki, uzun müddətli yol gedə biləsən də. Məncə həmişə riskləri azaltmağa çalışmalısan, ölçməlisən ki, bunun alınma şansı nə qədərdir real və alınsa mənim alacağım şey nədir və buna invest edəcəyim vaxt, pul nə qədərdir və ona dəyər-dəyməzi eləməlisən. Amma mənə görə o birdən-bir olmur da. O illərin təcrübəsi nəticəsində yavaş-yavaş hər kəs öyrənir onu, hər kəs öyrənir.